İşimizi başlayanda Aynur xanım çox maraqlı bir məqama toxundu ki, Azərbaycan mediası öz keçdiyi tarixi yolda təkcə xəbər çatdırmaq işindən kifayətlənməyibdir. Həm də milli fikrin yaranmasında iştirak edib. Milli mətbuatımızın, elə əslində təkcə mətbuatı deməzdim, elə milli teatrımızın da, milli ədəbiyyatımızın da, milli nəyimiz varsa da yarananda üzərinə çox böyük missiya keçirdi, düşürdü və bu missiyanı da yerinə yetirdi. Azərbaycan ölkəsinin, dövlətinin yaranmasından tutmuş demokratik dəyərlərin aşılanmasına qədər və bütöv dəyərlərimizin yaşanmasında Azərbaycan mətbuatının və mətbuatda çalışan böyük insanların çox böyük rolu olubdu. Hətta Sovet dövründə belə, ən kəskin dövrlərdə belə mübarizə aparan mətbuat adamları olubdu. Təbii ki, müstəqilliyin ilk illərində də Rauf bəy çox gözəl toxundu ki, müharibə və ondan sonraki mərhələdə jurnalistlərin fəaliyyətini də dəyərləndirdik. Əslən, bəlli bir tarix keçmişik. Amma indi bu böyük tarixi olan, böyük adı olan və böyük işləri olan insanların hansısa başpozuq sosial şəbəkədə bir günlük fəaliyyət göstərən xəbər məskənlərinə uduzmasını istəmirik. Biz özümüz də oxucu olaraq bir məsuliyyəti dərk eləməliyik. Kimin imzasını oxuyuruq? Kimin imzasından bu xəbəri alırıq? Özümüz özümüzün dəyərini bilsək və aldığımız məlumatın da etibarlığını bilsək daha yaxşı olar. Axı biz istəyirik yaxşını əldə edək. Yaxşını isə peşəkarlar yaradır. Həvəsləndirməklə, hansısa bir başlıqlarla bizi xəbərə və yaxud da bir yazıya aparırsa, bu həm də bizim özümüzü aşağı aparır. Çalışaq yuxarı qalxaq.